Əziz həmvətənlər, qardaşlar və bacılar, Ermənistanda, Artsaxda və diasporada yaşayan mənim yaxşı dostlarım, Şuşanın qurtuluşundan qələbə kampaniyamız başladığı 1992-ci ildə olduğu kimi, bugün də qələbə kampaniyamız Şuşanın müdafiəsi ilə şərtlənir. Düşmən buranın cəmi bir neçə kilometrliyindədir, maksimum 5 kilometr. Və düşmənin məqsədi Şuşanı işğal etməkdir. Şuşaya sahib olmaq, Qarabağa sahib çıxmaq deməkdir. İstəyirəm dərk edək ki, biz təkcə sözlərlə deyil, birbaşa Şuşanın müdafiəsində iştirak etməliyik. Həyatımda ilk dəfə 1992-ci ilin mayın 8-də Şuşada olmuşam. İlk dəfə Qazan Zəçud kilsəsinə girmişəm və xaçı öpmüşəm. Bu kiliseyə girən ilklərdən olmuşam. Bugün Türk-Azərbaycanlı və terrorçu dəstələrin Artsaxa minlərlə ildir öz yurdlarında yaşayan Artsax ermənilərini məhv etməyi və qovmağı hədəf alaraq bütün hərbi ehtiyatları ilə hücum etdikləri bu həll edici tarixi məqamda hər cəhətdən qeyri-bərabər şəraitdə ölümə qədər mübarizə aparır. İndi onlar yalnız bütün cəbhə boyu vətənimizi və varlığımızı təhdid etmirlər. Həm də qürurlu erməni qala şəhərinə nəyin bahasında olursa olsun, sahib çıxmağa hədəf alaraq Şuşa istiqamətində ciddi hərbi ehtiyatlar qoyurlar. Şuşa sadəcə bir şəhər deyil, erməni xalqının öz beşiyində yaşamaq əzminin bir simvolu, Erməni xalqının qələbələrinin simvolu Şuşa bütün ermənilərin döyünən ürəyidir. Artsaxın baş komandanı olaraq bir daha sizi birləşdirməyə və Şuşamızı, Artsaxımızı, milli ləyaqətimizi qorumağa çağırıram. Zəfərinizə inanıram. Aminam zarakəlçünü qatarınq. Hanun hayriniki, hanun merapagayi, hanun merserudneri. Haxtanaq mernelinelu. Hamuzvatsegek. Yes havatumem haxtanaqin.